Salam hörmətli dostlar, hörmətli izləyicilər. Gözəl bir düşmə mənzil sizə təqdim edirəm. Görürsüz, bu mənzil yerləşir Xırdalanda. 83 kvadratlı qanunu 3 otaqlı mənzildir. Əşyaları ilə bərabər satılır. Çox düşmə qiymətdir. Çox düşmə. 1 kvadrat metri gəlir 843 manata. İndi artıq Xırdalanda suvaqlı mənzillər 800 manata satılır. Ancaq bu mənzil gözəl əşyalarıyla, gözəl təmirli, gördüyünüz kimi bəzi əşyalar çıxacaq, qalan bütün əşyalar qalacaq burada. Gördüyünüz kimi bu əşyalarla 843 manata satılır. Sənədi kupçat. Kupçalı mənzildir. Hazır gir yaşa, kombili, qazlı, kupçalı, əşyalı 1 kvadrat metri 843 manata yerləşir Xırdalanda 11 mərtəbəli binadadır. Həqiqətən düşmə mənzildir. Xoşunuza gəlsə əgər, zəng edin, danışın, gəlin, baxın. İndi hal-hazırda bu olan qiymət, yəni 83 kvadrat, 83 kvadrat, bəli, 1 kvadratı 843 manatdan, bu eləyir 70 min manat. 70 min manata Xırdalanda 1-in 3-ə, nə bilim, 3 otağa düzəlmə mənzillər satılır. Bu çox düşmə qiymətdir. 4 dənə də pəncərəsi var mənzilin. Bütün otaqlarına pəncərə düşür. Yəni, konkret düşmə mənzildir da, yəni, nə deyim sizə artıq. Əşyalar lüstrasını zaten görürsünüz, patologda işıq effektlərini görürsünüz. Yəni, əla mənzildir, 3 otaqlı, 4 dənə pəncərə ilə yer çəkən. Hər şey yerindədir, yəni, hər şey yerində. 11 mərtəbəli binada hündür birinci mərtəbə, yəni hündür, yerdən çox hündürdür. Hamam tuvalet ayrı-ayrı. Görürsünüz, tam təmirli vəziyyətdə 70 min manata. Yəni bu mənzili, bu mənzili, belə mənzilləri 90 minə, 95 minə satırlar. 83 kvadrat qadına 3 otaqlı mənzili. Amma bu, əla, kuxna mebelin görsün, kuxnasını görsün, nə gözəldir. Böyük kuxnadır, hər şey yerindədir, 2 dən balkon, hər tərəfə balkonu var. Əşyalar, bu paltar yan maşın, görürsünüz orada. Kuxna mebelidir, kombisi, qazı, kupçası, hər şey var. Bu mənzil xoşunuza gəlsə, zəng edin bizim əmlakçı ilə danışın. Xoşunuza gəlməsə, yenə bizim əmlakçı ilə danışın. Biz bilək ki, görək, niyə bu sizin xoşunuza gəlmədi. Sizə uyğun başqa bir mənzilləri də sizə təklif edək. Kombisində görürsünüz. Mülkünüzü satmaq istəsəz, bizə xəbər edin. Bakı Ev Elanı YouTube-da, TikTok-da və Instagram-da həmişə sizin qulluğunuzda hazırdır. Mülkünüzü satmağa da kömək edərik. TikTok'da bizi izləməyi unutmayın. YouTube'da və Instagram'da da həmçinin. Sağ olun.